Eden Elgün Xanoğlanlı dünyanın bir nömrəli döyüş təşkilatı olan UFC ile anlaşmağa yaxındır. Bunun için o daha bir döyüşdə qələbə qazanmalıdır. İnşallah bir döyüşüm iyul ayında başlayır. Ona hazırlıq gedir. Hal-hazırda Amerikanın New York ştatında. Yani bu dəqiqəki hazırlıqda olduğum zal Mutant MMA deyilən bir zal var. O zalda təlim məşqlərim orada gedir. Ve yine orada iyul ayındaki yarışa ora hazırlaşan ve o döyüş geçtikten sonra mühendisliği ki, ben UFC lisansı kazanıram ya kazanmıram. Adı da böyle gelir UFC Fight Pass. İnşallah ki ona hazırlık gelir. Xanoğlanlı hazırlıklarını devam ettirir. Hem yerlimizin sözlerine göre bundan önceki ligalardaki döyüş tərzi de UFC temsilcileri tarafından beğenilib. Klubu da onu iddialılar sırasında görür. Yani şanslardan istifadə eləmək üçün ancaq məşq edirik, məşq edirik, ağır məşqlər gedir. Hal-hazırda bizim zalımızda UFC çempionu Aljamain Sterling var, hal-hazırda UFC'nin bantulweight çempionudur. Onlarla təlim məşqlərindəyəm, yani onlar da mənim üzərimdə işləyirlər, çalışırlar ki, yani o zaldan çıxdığıma görə onlarla istəyirlər ki, yani bizim zaldan çempionlar çıxsın. Elgün Xanoğlanlı həm də Azərbaycan Budo Döyüş Növləri Federasiyasının üzvüdür və bu növdə Dünya və Avropa çempionluğu var.